Bu ilin 22 iyununda Prezidentin fərmanı ilə təsdiq edilmiş, dövlət əmlakının satışı üzrə ixtisaslaşdırılmış pul hərrazlarının keçirilməsi qaydaları şəffaflıq prinsiplərinə cavab vermir. Bunu iyunun 30-da keçirdiyi mətbuat konferansında Səhmas Portalının direktoru Hafiz Babalı iddia edib. Onun sözlərinə görə, yeni qaydalar özəlləşdirmə paylarından istifadə edən imtinadan sonra özəlləşdirilməli olan səhmdar cəmiyyətlərinin bir hissəsinin ixtisaslaşdırılmış hərrazlar metodu ilə satışı prosesinin tənzimlənməsi üçün hazırlanıb. İxtisaslaşdırılmış ərazilərin keçirilməsində və qalibləri müəyyənləşdirilməsində insan amilinin iştirakına yox, informasiya texnologiyalarının xidmətinə üstünlük verilməlidir. Eyni zamanda səhm alınması üçün pul vəsaitləri nağd formada əraz mərkəzinə təqdim etmək zəruridir. Bu isə nağd hesablamaların minimuma endirilməsi üzrə hökumətin siyasətinə ziddir. Bundan başqa, bu investorların özünün və vəsaitlərin təhlükəsizliyini şübhə altına alır, deyə Babalı bildirdi. Burada insan faktorunun həddən artıq yüklənməsi məsələsidir. Yəni, investor yaxınlaşır, sifariş bankı tələb edir. Bugünə qədər özəlləşdirmə təcrübəsi onu göstərdi ki, Azərbaycanda aparılan özəlləşdirmə prosesində məhz bu amilə görə bir çox investorlar özəlləşdirmədən kənarda qalıblar. Yəni, onlara süni sürətdə özəlləşdirmədə iştirak üçün maniyələr yaradılır. Sifariş blankının deməli, bəlli şəxslərdə, bəlli saatlarda olması bu sənədin digər vasitələrlə, deyək ki, elektron vasitələrlə sürətinin çıxarılıb auksion mərkəzinə təqdim edilməsi şəraitinin yaradılmaması sonrakı mərhələdə müəyyən məhdudiyyətlərin və deməli, pozuntuların yaranmasına şərait yaradır. Babalının sözlərinə görə bu qaydaların tətbiqona gətirib çıxaracaq ki, ərazilərin nəticələri saxtalaşdırılacaq. Azərbaycanda özəlləşdirmə prosesini nə dövlət nəzarət edir, nə də ictimai institutlar. Ona görə də bu və ya digər investorun nəticələri dəyişmək çox asandır. Nəticələr göstərir ki, bugünkü çək ərazları belə də aparılır, deyə Babalı bildirdi.